одевается. Слышишь? Rusyalı jurnalist Semyon Pegov Şuşa uğrunda son döyüşlərin görüntülərini paylaşıb. Pegov 2-ci Qarabağ müharibəsi zamanı çəkilən və əvvəllər yayımlanmayan kadrlardan ibarət sənədli film hazırlayacağını deyib. Dəqiqə yarımlıq kadrlarda isə Daşaltı Şuşa istiqamətində erməni işğalçılarının mövqelərimizi atəşə tutması təsvir olunub. Şuşa uğrunda son döyüşlərdən biri Daşaltı istiqamətində olduğumuz bu bölükdən çox az adam sağ qalıb. Türkiye'ye gel. Sana bir vatan, bir gelecek, bir toprak bırak. Onu koru. Bizi yaşat. Bu vatan nasıl alındı? Ne pahasına canlar verildi? Unutma. Şayet kendi mülkiyetin olarak hissettiğin toprak senin can parçan olacaktır.